Sumqayıtda marşrut avtobusunun minik avtobusu ilə toqquşması nəticəsində xəsarət alanlardan 19 nəfəri Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasında stasionar müalicə alır. Sonxəbər.az xəbər verir ki, bu barədə trendi açıqlamasında xəstəxananın baş həkimi Rauf Sadıqov deyib. Baş həkim bildirib ki, xəstəxanada müalicə olunanlardan 6 nəfər reanimasiya şöbəsində, 13 nəfər isə palata şəraitində müalicə olunur. Reanimasiya yerləşdirilən 6 xəstənin vəziyyəti orta ağırdır. Həyatı təhlükə gözlənilmir. Bugün həmin xəstələr də palataya köçürüləcək. Palata şəraitində müalicə olunanlardan 5 nəfər bugün ambulator müalicəyə buraxılacaq. Xatırladaq ki, fevralın 21-də hadisə Sumqayıt şəhəri Sülh küçəsində baş verib. Sumqayıt, Hacı Zeynalabdin Tağıyev qəsəbəsi marşrutu üzrə hərəkət edən 30 saylı avtobus minik avtomobil ilə toqquşub. Hadisə nəticəsində avtobus yaxınlıqdakı mağazaya çırpılıb. Hadisə nəticəsində 31 nəfər Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib.